eyni şəxslər gələcəkdə bu əməli törətməsinlər məsələsi vardır. Amma bir də digər şəxslər törətməsinlər var deyən digərlər üçün də xəbərdarlıq məsələsi var idi. Bu digərlər üçün xəbərdarlıq məqsədi daha sonra daha da təkmilləşdirildi. Yəni deyildi ki, bizim əsas məqsədimiz fərdi ədalətə nail olmaq deyil cəza verməkdə. Yəni cəmiyyətdəki cinayətkar meylin qarşısını almaq. Müxtəlif dövrlərdə mütəfəkkirlər dövlət nədir, dövlətin cəzalandırma hüququ var yoxsa yox, bu mövzu ətrafında müzakirələr aparıblar, əsərlər yazıblar və mövzu hələ də öz aktuallığını qoruyub saxlayır. Biz də bu gün həmin suallara qonağımız hüquqşünas Səməd Rəhimli ilə cavab tapmağa çalışacağıq. Səməd, xoş gəlmisiniz. Xoş gördük. Dəvət üçün təşəkkür edirəm. Bu mövzunu müzakirə etmək üçün ümumiyyətlə yəqin ki, ilkin sual dövlət nədir? Bu olacaq. Deməli, dövlət nədir sualına belə indiyə qədər vahid konsensus cavabı yoxdur. Yəni bu uzun müddətli müzakirə olunur. Amma belə çox geniş qəbul edilmiş iki yanaşma var. Biri sosioloji yanaşmadır, hansı ki Alman sosioloqu Max Weberdən gəlir. Həmin sosioloji yanaşmaya görə, Max Weberin təqdim elədiyi sosioloji yanaşmaya görə dövlət belə deyim də, müəyyən bir ərazidə zorakılıq gücünün monopoliyasıdır. Yəni dövlətin əsas xüsusiyyəti, əsas elementi zorakılıq gücünü monopoliyaya alan legitim bir qurum olmasıdır. Legitim bir institut, təşkilat, təsisat, hər nəticədə nə cür adlandıra biliksə o olmasıdır. Bu sosioloji yanaşmadır və əsas bu götürülür. Düzdür, digər yanaşmalar da var, amma ən çox belə deyim də, ən dominant, hakim yanaşma bu yanaşmadır. Bir də dövlət nədir sualına hüquqi yanaşma var. Hüquqa anlayış verirlər. Bu da məşhur 1933-cü ildə qəbul olmuş Montevideo adlı, ümid edirəm düz tələffüz elədim, konvensiyası var və orada dövlətə anlayış verilir. Dövlətlərin hüquq və vəzifələri haqqında konvensiyadır bu. Beynəlxalq publik hüququn, beynəlxalq ümumi hüququn tərkib hissəsidir. Orada dövlətə anlayış verəndə deyilir, belə bu anlayış verilir ki, dövlət bu əlamətlərə cavab verən qurumdur. İndi sadalayacağım əlamətlərə. Burada birinci əlamət əhali, ikinci əlamət ərazi, üçüncü əlamət hökumət, dördüncü əlamət isə beynəlxalq münasibətlərə girmək, digər dövlətlərlə beynəlxalq münasibətlərə girmək əlamətdir. Əslində bu sosioloji bayaq qeyd etdiyim sosioloji anlayışla bu hüquqi anlayış bir-birinə ziddiyyət təşkil eləmir. Sadəcə fərqli məsələlərə fokuslanır. Bu baxımdan dövlətə anlayış versək, hamısını bir yerə yığıb, dövlət müəyyən coğrafi ərazi üstündə, həmin ərazidə yaşayan əhali üzərində, müəyyən bir coğrafi ərazidə, həmin ərazidə yaşayan əhali üzərində legitim, məqbul, zorakılıq gücünə malik başqa dövlətlərlə əməkdaşlıq eləmək qabiliyyəti olan, bu qabiliyyəti tanınan, başqa dövlətlər tərəfindən tanınan təşkilatdır, institutdur. Dövlətə belə bir anlayış vermək lazımdır və dövlətin əsas xüsusiyyəti, mən burada demək çalışdım, onun zorakılıq gücüdür. Vergiləri tətbiq eləyəndə də, müqavilələrin icrasında təmin eləyəndə də, cinayətlərin qarşısını alanda da, cəza tətbiq eləyəndə də, sosial ödənişlər məsələsində də və digər bütün məsələlərdə də, haqlı və ya haqsız, doğru və ya səhv məsələsinə girmədən dövlət bütün bunların hamısına zorakılıqla nail olur. Pozulursa onun tətbiq eləmək istədiyi qayda, qoyduğu qayda, dövlət zorakılıq tətbiq eləyir, amma dövlət əksəriyyətlə zorakılıq tətbiq eləmir, sadəcə zorakılıqla hədələyir. Məsəl üçün, dövlət hər hansı bir qanun qəbul edirsə, bu pozitiv və ya neqativ mənada demirəm, yəni bu yaxşı da ola bilər, pis də ola bilər. Dövlət, misal üçün, qanun qəbul eləməsi hədələmədir elə. Əksər qanunlar hədələməkdir, yəni ki, təhdid eləməkdir. Yəni sən buna riayət eləməsən, mən sənə qarşı bunu edəcəyəm. Bəs bu mövzuda ümumiyyətlə nəzəriyyələr nədir? Yəni siz deyirsiniz ki, o güc sahibidir dövlət və zorakılıqda... O güc tanınır və məqbuldur. Həm daxil tərəfindən tanınır, həm də ki, xarici tərəfindən tanınır. Və o zorakılığı tətbiq edən, yəni ki, tətbiq etməyə ona hüquq verən nədir? Yəni o legitimliyidirmi, yoxsa yəni bununla bağlı bir neçə nəzəriyyə var əslində? Yəni dövlətin cəzalandırma hüququ hardan yaranır? Dövlət cəza tətbiq edə bilərmi, edə bilməzmi ilə bağlı. Yəni cəzanın cəzanın nəzəriyyələri iki yerə bölünür. Belə deyək də, dövlət cəza tətbiq edə bilərmi, edə bilməzmi nəzəriyyəsi, yəni yanaşması. Bir də ki, cəza tətbiq edə bilər,
Amma bu cəzanı hansı məqsədlər üçün eləməlidir? Nəzəriyyələr fərqləndirilir. Gəlin əvvəl birinci məsələyə toxunaq. Yəni dövlət cəza tətbiq edə bilər nəzəriyyələr bu dəqiqə dominantdır. Yəni ki, o əsasən 3 və ya 4 nəzəriyyə var ki, cəza məqsədləri baxımından onlar müxtəlif aspektlərdən bunu izah eləyirlər ki, dövlət cəza tətbiq eləyə bilər və bunun səbəbləri bunlardır. İndi birazdan ona keçəcəyik. Amma bir də ki, daha marjinal bir yanaşma var ki, onlar hal-hazırda onları abolisionist yaxud da ki, ləğvedici Azərbaycan dilində nə cür abolisionist söz çox belə aktual söz deyil, amma yəni ki, ləğv etmə tərəfdarlarıdır da, ləğv tərəfdarları, aradan qaldırma tərəfdarları deyək. Onlar var, xüsusilə 1960-70-ci illərdən bəri daha aktualdılar. Onların təməl yanaşması budur ki, onlar hesab edirlər ki, dövlət cəza tətbiq eləməməlidir. Əslində dövlət restorativ, bərpa-edici addımlar atmalıdır. Təbii ki, onlarda da misal üçün bəzi cəzaların ləğvi tərəfdarları var. Misal üçün ölüm cəzasının ləğvi tərəfdarları var. Azadlıqdan məhrum etmə cəzasının, yəni həbs cəzasının Azərbaycanda azadlıqdan məhrum etmə deyilir, amma əhali arasında daha çox həbs ifadəsi işlədilir. Həbs cəzası deyək bizdə. Həbs cəzasının ləğvinin tərəfdarları var. Amma bir də ki, daha prinsipial yanaşma tərəfdarları var ki, onlar hesab edirlər ki, ümumiyyətcə cəza anlayışı ləğv edilməlidir. Onun yerinə alternativ bərpa edici tədbirlər görülməlidir. Burada müxtəlif yanaşmalar var. Bir bu yanaşma sırf dövlətin varlığını qəbul edirlər, amma onun cəza tətbiq eləməsinin əleyhinə çıxırlar. Təbii ki, bir də ki, təməldə anarxist bir yanaşma var ki, bu yanaşma dövlətin cəza funksiyasını inkar eləyir və bunu da onunla əsaslandırır ki, dövlət ümumiyyətcə əxlaqi olaraq o mövcud olmamalıdır. Yəni təməldən məsələyə yanaşdıqları üçün onları da artıq toxunmağı vacib hesab edirəm. Çünki bu biraz başqa müzakirədir. Gəlin onda biz istəyirsiniz keçək cəzanın məqsədləri baxımından nəzəriyyələrə. Yəni ki, əsas cəza nəzəriyyələri hansılardır? Yəni bu aydın oldu. Yəni təməldə 2 nəzəriyyə var, 2 yanaşma var. Dövlət cəza tətbiq eləməlidirmi? Yəni bir çox indiyə qədər yazmış bu sahədə hüquq fəlsəfəsi, hüquq nəzəriyyəsi sahəsində olan yazan şəxslərin mütləq əksəriyyəti, yəni ki, bəli, tətbiq eləməlidir yazıblar. Anarxistlər nə? Tətbiq eləməməlidir, çünki ümumiyyətcə dövlət var olmamalıdır deyir. O tamam başqa bir müzakirə mövzusudur. Və bir də ki, dövlət olmalıdır, amma dövlət cəza tətbiq eləməməlidir deyilən bir marjinal axım var. O isə hələ ki dominant deyil. Yəni ki, ona görə onların təməldə demək istədiyi ondan ibarət ki, dövlət bərpa edici addımlar atmalıdır. Düzdür, mən onların yazılarla qismən tanışam, belə birbaşa əsərlərini oxumamışam, amma yazdıqları mövqe əslində tələb elədikləri məsələ məncə onlarda daha çox belədir. Onlar buna cəza demirlər. Yəni bərpa edici addımlar deyirlər. Amma faktiki olaraq bu da mahiyyətə cəzaya gətirib çıxarır. Ona görə biraz da bəlkə ciddi qəbul eləmirəm onların yanaşmalarını. Çünki ya ümumiyyətcə deməlisən ki, nəsə heç bir addım atmamalıdır. Hansı ki, mən bunu ciddi qəbul edirəm. Məsəl üçün anarxist yanaşmanı ciddi qəbul edirəm. Çünki onlar alternativlər təqdim edirlər. Amma burada təqdim edilən bərpa edici yanaşma, restorativ yanaşma elə məncə mahiyyətcə cəzadır. Ona görə də mənə bu yanaşma o qədər də ciddi gəlmir. Ona görə keçək cəzanın özünün, yəni cəza nəzəriyyələrinə, yəni cəzanın məqsədləri nəzəriyyələrinə. Ən qədimdən gələn cəza nəzəriyyəsi retributiv cəza nəzəriyyəsidir. Azərbaycan dilində daha rahat qisasçı cəza nəzəriyyəsi deyə bilərik. Yəni bu məqsəd odur ki, sən müəyyən bir əməl törədirsən və bu əməl başqa şəxsə, cəmiyyətə, dövlətə ziyan vurur. Bu halda bunun əvəzində sən cəzalandırılmalısan. Yəni ən qədimdən gələn, yəni ki, Hammurapi qanunları, qədim Roma, antik Yunan, belə deyim də, dini İbrahimi dinlər, yəni ki, monoteist dinlər, bütün bunların hamısının üzərində konsensus olan yanaşma bundan ibarətdir ki, sən elədiyin əməlin əvəzində müəyyən bir şəkildə cəzalandırılmalısan. Burada bu retributiv və yaxud da ki, qisasçı nəzəriyyələrin xüsusiyyəti ondan ibarətdir ki, bu nəzəriyyələr daha çox şəxsə qarşı törədilən əməllərə münasibətdə var da. Yəni ki, bir şəxs başqa bir şəxsi qətlə yetirirsə, onun malını, mülkünü və ya azadlığını əlindən alırsa, onda eyni şəkildə o da cəzalandırılmalıdır. Əvvəl bu belə deyim, birbaşa fiziki proporsionallıq prinsipindən törədilirdi. Yəni öldürürsənsə də, qəsdən öldürübsənsə də canından əvəzini verməlisən. Yəni sən də öldürülməlisən. Əgər ehtiyatsızlıqdan öldürübsənsə də, əvəzində təzminat ödəməlisən. Diyə deyilir də köhnə dildə, indi təbii ki, aktual deyil. Və yaxud da ki, sən başqasının malını, mülkünü əlindən alıbsansa, əvəzində sən o mal, mülkü qaytarmalısan
azadlığını əlindən alıbsansa, bir müddət sən azadlığından məhrum olunubsan, işgəncə veribsənsə də eyni qaydada sən də işgəncə görməlisən. Amma bunun bir xüsusiyyəti ondan ibarətdir ki, yəni Talion əvəz prinsipi. Bunun bir xüsusiyyəti ondan ibarət ki, burada misal üçün başqasını misal üçün kimsə çox işgəncə verərək öldürübdür. İndi həmin adamı da eyni qaydada öldürürlər və bu çox belə qeyri-humanist, çox belə qəddar bir vəziyyət ortaya çıxır da. Yəni fiziki, sözün fiziki mənasında, sözün hərfi mənasında eyni cəzanı tətbiq eləyirlər. Ona görə də yəni uzun müddət yəni bunun problemli olduğunu görübdülər. Yəni görünübdür ki, yəni biz bu eləyib yaxşı, bu adam səhv eləyibdi. Bu adam buna qarşı bu qədər ağır bir şey eləyibdi. Bizə yaraşırmı bunu eyni şeyi təkrar eləmək? Yəni əvvəl bu ədalətli sayılsa da bir müddət sonra bu cür cəzaların, bu cür fiziki cəzaların və yaxud da öldürmək cəzalarının yəni məqbul olmadığı artıq qəbul olunubdur. Ona görə də yəni məqbul olmadığı, mədəni olmadığı qəbul olunubdur. Və bir müddətdən sonra artıq bu dayandırılıb. Yəni bu proses dayandırılıbdır və onun əvəzinə simvolik bir əvəzləmə gedilibdir. Yəni misal üçün başqasını öldürürsənsə, misal üçün səni öldürmürük, amma ömürlük və yaxud da ki daha uzun müddət sən azadlığından məhrum olmusan. Hə başqasının malına ziyan vurursan, azadlığından da məhrum olursan, vurduğun ziyanı da ödəməlisən. Yəni sənin əvəzində öz mal-mülkündən yaxud da ki əvvəllər məcburi əməyə cəlb edilirdi. İndi o məsələdə mübahisələndirilir ölkədən ölkəyə. Yaxud da ki çıxandan sonra sən işləyib onu ödəməlisən. Yəni vurduğun ziyanı ödəməlisən. Aydın bu formada yanaşma ilə əvəz olunubdur. Yəni bu yanaşma, yəni bu mədəniləşmə yanaşması elə onunla nəticələndi ki, ölüm cəzası və yaxud da ki fiziki cəzalar, yəni bədən cəzası, cismani cəzalar, bədən cəzaları əvəzləndi azadlıqdan məhrum etmə, yəni həbs cəzasına, yəni bir şəxsi müəyyən bir müddət və ya uzun bir müddət cəmiyyətdən təcrid edib, orada onu nəzarət edib saxlamaqla. Bu belə deyim də qisasçı yanaşma təməldə budur. Yəni ki, qisasçı nəzəriyyə yəni ədalətin bilavasitə birbaşa bərpa edilməsinə nail olmağa çalışırdı. Amma 18-ci əsrdə Cesare Beccaria, yəni İtalyan hüquqşünas idi, yurist idi və yaxud da İtalyan hüquq fəlsəfəçisi demək olardı. Təbii ki, digər yazılar da var idi. O bu məsələnin islah edilməli olduğunu düşündü. Onun yanaşması bundan ibarət idi ki, yəni olan olub, keçən keçib, yəni kimsə kiməsə ziyan vurubsa da eyni ziyanı həmin adama vurmaqla məsələ, problem aradan qaldırılmır. Yəni bu baş vermiş faktı aradan qaldırmaq olmayacaq. Yəni ki, xüsusilə o dövrdə biz nəzərə almalıyıq ki, Qərbi Avropanın özündə belə cismani cəzalar və belə deyim də işgəncə verərək öldürmə, edam cəzaları aktual idi və o buna qarşı çıxmışdı. O utilitarian bir yanaşma ilə çıxış eləmişdi. Utilitarian deyəndə yəni ki, hansı daha faydalıdır, yəni faydaçı bir yanaşma ilə çıxış eləmişdi və onun dediyi, yəni gətirdiyi yanaşma bundan ibarət idi ki, o bu yanaşma həm bayaq qeyd etdiyim qisasçı nəzəriyyəni simvolikləşdirirdi. Yəni ki, təməldə onun yanaşmasını həm qisasçı nəzəriyyə simvolikləşdirirdi, həm də onun özünün belə deyim də utilitarian faydaçı yanaşması yeni bir yanaşma ortaya qoyurdu. Bu yanaşma da ondan ibarət idi ki, yəni cəza ictimai və fərdi xəbərdarlıqdır. Yəni cəza verəndə biz həm əməl törətmiş, yəni cinayət törətmiş şəxsi belə deyim də xəbərdar eləyirik ki, bax, bir də eləsən eyni şəkildə cəzalanacaqsan. İkinci bir tərəfdən isə biz digər, yəni cəmiyyətin digər qruplarını göstəririk ki, bax, siz də eyni şəkildə cəzalandırılacaqsınız. Ona görə də bu deterrent xarakteri daşıyır, yaxud da qarşısını alma xarakteri daşıyır. Yəni ki, bu faydaçı yanaşmanın əsas arqumenti qisas almaq deyildi. Yəni ki, köhnədə baş vermiş, yəni keçmişdə baş vermiş bir şey üçün, bir şəxs üçün, yaxud da dövlət üçün onun əvəzini bərpa etmək məqsədi daşımırdı. Burada gələcək hədəf götürülürdü. Gələcək hədəf götürülürdü və gələcəklə bağlı qeyd edilirdi ki, yəni gələcəkdə eyni əməllər törədilməsin. Ona görə də qarşısını almaq, bunu deterə edəcək şəkildə cəzalandırılmalıdır. Və Cesare Beccaria təklif edirdi ki, əgər cəza ağır olursa, yəni kifayət qədər ağır olursa, həddən ziyadə ağır olursa, onda bu şəxslərin ədalət sistemindən yayınmaq ehtimalları olur. Amma cəza həm belə deyim də, mütənasib olarsa, həm də ki
məqbul, yəni ki, bu ağır, həddən ziyadə ağır olmasa, onda bu insanları və vaxtında tətbiq edilərsə, onda bu insanları gələcəyə yönəlik, gələcəyə istiqamətli cinayət törətməkdən çəkindirə bilərik. Yəni çəkindirmək xarakteri daşıyırdı. Və o bu nəzəriyyəni çıxış edirdi və bu nəzəriyyə 18-ci əsr Avropa aydınlanmasında qəbul olundu. Demək olar ki, tam qəbul olundu və köhnə qisasçı yanaşmanı həm simvolikləşdirdi, həm də aradan qaldırdı və nəticədə bir çox ölkələrdə, yəni əvvəl kontinental qitə Avropasında, daha sonra Britaniyada, daha sonra get-gedə ABŞ-da, Amerika, yəni Yeni Dünyada, köhnə adından desək, yəni Yeni Dünya olaraq deyilirdi. Orada qəbul olundu və Yeni Dünyadakı Avropalılar yaşayan yerlərdə qəbul olundu və məqsəd, təməl məqsəd qarşısını almaq idi. Yəni burada qarşısını almaq məqsədi idi. Amma bir də belə deyim də, bunun elə bil ki, fərdə, yəni eyni şəxslər gələcəkdə bu əməli törətməsinlər məsələsi var idi. Amma bir də digər şəxslər törətməsinlər var idi. Yəni digərlər üçün də xəbərdarlıq məsələsi var idi. Bu digərlər üçün xəbərdarlıq məqsədi daha sonra daha da təkmilləşdirildi. Yəni deyildi ki, bizim əsas məqsədimiz fərdi ədalətə nail olmaq deyil cəza verməkdə. Yəni cəmiyyətdəki cinayətkar meylin qarşısını almaqdır. Bizim üçün vacib deyil cinayətin kökü nədir, mənşəyi nədir. Bizim üçün vacibdir ki, bu aradan qaldırılsın. Yəni ki, bunu hətta simptomları qalsa belə, o simptomları daşıyanlar, yəni bunu dırnaq arasında deyirəm, o simptomları daşıyanlar buna meyllənməsinlər. Bu yanaşma idi və yeri gəlmişkən bu yanaşma xüsusilə Almaniyada 19-cu əsrin ikinci yarısından aktual olmağa başladı. Orada yanaşma belə idi ki, ümumiyyətcə biz tək, yəni belə deyim də, cəza xarakterli olmayan ictimai tədbirlərin görülməsi. Misal üçün belə deyək də, psixoloji problemləri olan şəxslərin, yaxud da alkoqolik problemləri olan şəxslərin, yaxud da cəmiyyətlə uzlaşmayan şəxslərin cəza yox, digər ictimai tədbirlər vasitəsilə cəmiyyətdən təcrid olunması məsələsi var idi ki, əsas məsələ cəmiyyətin sterilliyini qorumaq yanaşması idi. Yəni təməldə 19-20-ci əsrə qədər bu tipli yanaşmalar hətta 20-ci əsr boyu aktual idi. Bir də növbəti yanaşma daha çox 1960-lardan sonra, yəni Qərbdəki yeni bir kultural inqilabdan sonra gəldi. Bu da islah anlayışı və ya da reabilitasiya anlayışı idi. Hal-hazırda da cəza yanaşmasında reabilitasiya aktualdır. Yəni ki, islah, reabilitasiya demək aktualdır. Bu yanaşmanın kökündə bu durur ki, bizim üçün əsas məsələ cinayətkarı cəzalandırmaq deyil, cinayətkarı bu əmələ sövq edən məsələləri islah eləməkdir. Bu da iki cürdür. Bir fərdi islah, yəni ki, həmin şəxs müəyyən qədər cəmiyyətdən təcrid olunur cəza kimi və o orada müəyyən reabilitasiya prosesindən keçir, ondan sonra cəmiyyətə qayıdır və ümid eləyirik ki, güman eləyirik ki, o bir daha bu əməlləri törətməyəcək. Və eləcə də biz o cinayətin sosial səbəblərini aydınlaşdırmalıyıq. Misal üçün, oğurluq yoxsulluqla bağlı ola bilər. Qətl törətmək müəyyən bir icmalar arası problemlərlə bağlı ola bilər və s. və ilaxır. Biz bu kök səbəblərə gedirik və bu kök səbəbləri aydınlaşdırıb bunları aradan qaldırırıq. Yəni islah edici yanaşma da bundan ibarətdir. Hal-hazırda da, yəni belə deyim də, müasir cəza hüquqi sistemləri əslində dərinə getsək, bu yanaşmaların hamısını bu və ya digər formada toplayıbdır. Həm retributiv nəzəriyyəni qəbul edibdilər ki, cəza, yəni simvolik mənada cəza zərər çəkən şəxs üçün qisas alınması məqsəd daşıyır. Yəni onun qisas məqsədlərini tətmin, satisfaksiya eləməyə çalışırıq. Bunu təbii ki, eyni Talyon prinsipindən eyni şeyi qarşı tərəfə tətbiq eləməklə yox, buna nə cür nail olmağa çalışırıq? Həmin şəxsi azadlığından məhrum eləməklə və yaxud da cərimələməklə, əvəz, yəni maddi, mənəvi ziyan ödənilməsinə onun üstünə qoymaqla. İkinci bir tərəfdən bu nəzəriyyədə qəbul olunur ki, bu çəkindirici xüsusiyyət, deterrent xüsusiyyət daşıyır. Yəni ki, biz müəyyən bir şəxs cəzalandıranda bu həm cəmiyyət üçün xəbərdarlıq olur, həm də həmin şəxs üçün xəbərdarlıq olur ki, bir də eləməsinlər. Bir də ki, müasir belə deyim də, cəza müəssisələri, yəni ki, həbs yerləri və yaxud da ki, azadlıqdan məhrum etmə ilə əlaqəli olan yerlər Azərbaycanda cəza çəkmə müəssisələri adlandırılır. Köhnə adla həbsxana deyilir də, yəni Azərbaycanda elində və yaxud da ki, rus dilində formasında türmə deyilir. Bunların məqsədi islah məqsəd daşıyır. Bu müddətdə həmin şəxs, cəzalandırılan şəxs
məhkum, o şəxs müəyyən bir islah prosesindən keçməlidir. Hə, buna nə dərəcədə nail olunur, bu artıq başqa bir müzakirə Elə o mövzusudur. mövzuya gəlmək istəyirdim ki, bəli. dediyiniz bütün bu məqsədlərə Azərbaycanda cəza çata bilir. Mən hesab edirəm ki, çatmır. Azərbaycanın cəza sistemi Sovet dövründən qalıbdır və hələ də həmin dövrün məhsuludur. Birincisi, orada islah etmək məqsədi, yəni düzdür, baxmayaraq ki, bütün Sovet məcəllələrində və sair və ilaxır, hətta qərbdən daha əvvəl islah məsələsi göstərilsə belə, yəni burada ənənəvi Sovet yanaşması, yəni reallıqda, praktikada olan Sovet yanaşması islah eləməkdən çox cinayətkarı marjinallaşdırmaq məqsəd daşıyırdı. Yəni həmin cinayətkar damğalanırdı. O cəza sistemi vasitəsilə bu damğanın altında əzilirdi və cəmiyyətə əzilmiş formada geri qaytarılırdı və bununla da onun gözü qorxudularaq yeni əməllərin törədilməsinin qarşısı alınmağa çalışırdı. Yəni Sovet cəza sistemi bu məqsədi daşıyırdı. Yəni bu mənim interpretasiyama görə, yəni ki, yəni mənəvi olaraq və cəmiyyətə elə geri qaytar, gözü qorxasıdır, bir də eləməyəsidir. Ona görə də Azərbaycan cəza sisteminə baxanda, yəni Azərbaycan cəza sisteminə hal-hazırda baxanda bu məntiq davam edir. Biz misal üçün cəza çəkmə müəssisələrinə baxırıq. Məsələn, cəmiyyətdən belə ən kənarda yerlərdə yerləşir də, yəni ki, o azadlıqdan məhrum etmə yerləri cəza çəkmə müəssisələrdə və həmin yerlər yolları belə pisdir. Yəni ora gedəndə misal üçün yolun kənarına qədər baxırıq ki, yol normaldır. Sırf ora olanda elə bir unudulmuş bir yerdir o formada. Ora cəza çəkmə müəssisələrinə baxmayaraq ki, Avropa Şurasına əməkdaşlıq edilir, baxmayaraq ki, Azərbaycanın kifayət qədər pulu var idi, yəni ki, sərvətləri var idi, müəyyən standartlar var idi ki, cəza çəkmə müəssisələri gətirilməli idi. Həmin cəza çəkmə müəssisələri standartlara gətirilmir. Mənim qənaətim budur ki, bu qəsdən edilibdir ki, buradakı adamlar üçün bu standartlar dəyməz. Yəni bu ənənəvi yanaşmanın davamıdır və heç bir islah məqsədi güdülmür. Yəni buna nail olmağa çalışılmır. Əsas məsələ deyilir ki, yəni ki, Sovet təfəkkürünün davamı olaraq ki, cinayət törətmiş adam, yəni bizim layiq adam deyil, ləyaqətli adam deyil. Və biz bunu nə qədər çox əzsək, məqbuldur. Həm əzirik, yəni qisas alırıq. Yəni bu halda fərd üçün qisas alınmır. Bu halda bizim sistemə qarşı gəldiyin üçün, yəni mövcud sistemə qarşı gəldiyin üçün səndən qisas alınır ki, özünü pis aparıbsan, aydındırmı? Və ikinci bir tərəfdən də əzilmiş formada bu adam geri qayıdanda bir də bu əməlləri törətmək istəyir. Amma nə ilə nəticələndi? Həm cəza çəkmə müəssisələrində bir subkultura yarandı, oğru dünyası adlandırılan, yəni özləri bu sistemdə olanlar bunu yaratdılar. Həm geri, yəni cəza çəkmə müəssisələrindən cəmiyyətə qayıtmış şəxslər bu subkulturanı cəmiyyətdə davam etdilər. Yəni cəmiyyətə uyğunlaşa bilmədilər. Bu belə deyim də, həyatları ondan sonra normal davam eləmədi. Aydınmı? Yəni bu formada. Və bununla da belə deyim də, Azərbaycanda belə bir məsələn Bakının müəyyən yerlərində var idi və yaxud da var hələ də. Əhalinin yoxsul kütləsi var ki, orada sadəcə şəxsə qarşı cinayətlərə görə yox, məsələn dövlətin qoyduğu müxtəlif qaydaları pozmağa görə də, məsəl üçün narkotik və sair və ilaxır bununla bağlı tutulan şəxslər var və bu şəxslər artıq cəmiyyətə qayıdanda bu şəxslər cəmiyyətdən təcrid olunmuş fərqli bir təfəkkürdə qayıdırlar. Sonra cəmiyyətə reinteqrasiya ola bilmirlər. Yəni cəmiyyətlə təzədən birləşə bilmirlər və elə bil öz subkulturalarını yaradırlar və həyatlarında məhv olub gedir, puç olub gedir. Yəni bu reallıq Azərbaycanda var. Yəni Azərbaycan cəza sistemi praktikada, yəni cəza sistemini idarə edən dövlət təşkilatları, penitensiar xidmət və sair və ilaxır, onlar yəni ki, sırf insanları əzib, mənəvi olaraq sındırıb cəmiyyətə buraxırlar. Başqa bir şey eləmirlər və dövlətdə, yəni rəsmi elan olunmuş, yəni cəza, sosial ədalətin bərpası, həm cinayət törətmiş şəxs, həm də digərləri üçün xəbərdarlıq, həm də ki, islah xarakteri daşıyır şəklində olan bu cəzanın məqsədləri və cəzanın anlayışı ilə bağlı cinayət məcəlləsində olan bu normaya uyğun hərəkət eləmirlər. Çünki praktikada, reallıqda olan vəziyyət fərqli idi. Yəni Azərbaycan Sovet dövründən qalan penitensiar sistemi
mənimsədi indiki Azərbaycan dövləti. Onu dəyişməyə hər hansı bir iradəsi olmadı. Çünki eyni sistemin adamları gəldilər hakimiyyətə və onlar da eyni sistemi davam etdirdilər və həmin o sistemdə ənənə olaraq davam eləyir. Hal-hazırda da o ənənə davam eləyir və Azərbaycanda çəkmə müəssisəsinə düşüb çıxan adamlar daha sonra cəmiyyətə reabilitasiyaları da çətinləşir. Digər bir tərəf misal üçün məhkumluq arayışları, anlayış ki, daha sonra düzdür, bu şərt deyil, amma işə qəbulda bu adamlar üçün problem yaradır. Bu adamlar məcbur olurlar ki, yaxın belə deyim də, qeyri-rəsmi işlərdə işləsinlər və sair və ilaxır. Bütün bunların hamısı onu göstərir ki, yəni Azərbaycanda cəzanın reabilitasiya məqsədi yoxdur, fərdi reabilitasiya məqsədi yoxdur. Eləcə də belə deyim də, sosial səbəblər Azərbaycanda araşdırılmır ki, yəni məsələn oğurluğun səbəbi nədir? Məsələn narkotika qurşanmanın səbəbi nədir? Məsəl üçün qaçaqmalçılığın səbəbi nədir? Onun səbəbi nədir? Bunun səbəbi nədir? Belə bir yanaşma da yoxdur Azərbaycanda. Yəni sosial islahat tərəfi də yoxdur. O ki qaldı, yəni cəzanın retributiv və qarşısını alma funksiyalarında, yəni ki, bunlara nə dərəcədə nail oluna bilir bilmirəm. Yəni misal üçün, yəni bu belə deyim də, bu cür əzmə xarakteri, yəni ki, cinayətkar kimi damğala və əz xüsusiyyəti onunla nəticələnir ki, insanların bir çoxu korrupsiya sistemi şəklində yaxınlarının və yaxud da özünün bu başına, yəni cinayətlə, cəza sistemindən, hüquq mühafizə orqanlarının problemi yanında bundan yayınmağa çalışır, yaxud da əgər yayına bilmirsə, yüngül cəza ilə canını qurtarmağa çalışır. Və bu da ki, yəni nəticədə yeni əməllərin törədilməsinin qarşısını almır və bəzi hallarda biz görürük ki, məsəl üçün ehtiyatsızlıqdan törədilən yol nəqliyyat hadisələrində adamlara cəzalar verilir. Yəni burada kifayət qədər məsəl üçün korrupsiya olduğu deyilən, ehtimal olunan yerlərdən biridir. Misal üçün Yəsin qohumları bunlar narazı qalırlar haqlı olaraq ki, yəni mümkün deyil yəni bu halda şəxslərin ki, sosial ədalətin bərpası onlara münasibətdə və ədalətin bərpası sözün sadə mənasında mümkün olmur. O baxımdan mən Azərbaycan cəza sistemi ilə bağlı pessimistəm. Bunun da səbəbi Sovet, yəni tək burada Sovet sözünə yox da bir totalitar bir ənənədən qalan vurğu eləsən daha doğru olar. Totalitar bir ənənədən qalan institut eyni mentalitetini davam etdirir. Səbəb budur. Mövcud siyasi rejimdə bu institutdan razıdır. Bəs cəzaların növlərindən danışsaq, biz tutalım ki, qəbul elədik dövlətin legitim olmağını, qəbul elədik ki, cəzanı tətbiq edə bilər. Hansı cəzaları tətbiq edə bilər? Yəni məsələn, müasir dünyada ölüm hökmü, yəni Avropa konvensiyası olsun, beynəlxalq sənədlər olsun, bunu artıq məqbul hesab eləmirlər. O baxımdan nə düşünürsüz? Azərbaycanda düzdür, konstitusiyada hələ də var ölüm hökmü və istənilən an belə çıxır ki, tətbiq oluna bilər əslində. O baxımdan həm mənəvi tərəfləri bu cəzaların tətbiq edilməsində təkcə ölüm hökmü yox, digərlərinin də. Yəni aydın məsələdir ki, indi 17-ci, 18-ci əsrlərdə işgəncə belə tətbiq olunurdu. Bir müddətdən sonra siz dediyiniz Cezare Beccaria ilkin olaraq onu gətirdi ki, yəni bu cəza forması kimi tətbiq edilə bilməz. Onda bizim cinayətkardan fərqimiz nə olur? Bununla bağlı burada yanaşma nədir? Bir əxlaqi yanaşma var. Tam xalis bir əxlaqi yanaşma var ki, insan öldürmək pis bir şeydir, şərt əməldir. Ona görə də bunu eləməməliyik. Hətta həmin şəxs insan öldürmüş olsa belə, hətta həmin şəxs dünyadakı ən ağır cinayətləri, ən qəbul edilməz əməlləri törətsə belə. Yəni bu kateqorik, qəti xalis əxlaqi yanaşmadır və deyirlər ki, biz mədəni, sivilizasyon bir cəmiyyət isə biz bunu eləməməliyik. Amma yəni bunu mübahisələndirənlər də var ki, qarşı tərəfin də arqumenti bundan ibarətdir ki, əgər yəni biz tutaq ki, başa düşə bilərik ki, ölüm cəzası əvvəllər çox geniş istifadə olunub. Məsələn, oğurluğa belə ölüm cəzası tətbiq olunurdu və s. və ilaxır. Amma deyirlər ki, bir əməl var ki, bu qəsdən adam öldürmək, ehtiyatsızlıqdan da yox. Misal üçün bir adam başqa birini deyir ki, mən bu adamı həyatdan məhrum eləməliyəm. Bu adamı öldürməliyəm. Yəni ki, ehtiyatsızlıqdan yox, dolayı qəsdən yox. Aydınmı? Sırf birbaşa qəsdən planlaşdırır, gəlir və öldürür. Yəni onu həyatdan məhrum eləyir. Bu adamın əvəzində sivil metodlarla, indi bu sivil metodlar da dəyişə bilər. Ən sivil metod hal-hazırda belə deyim də iynə ilə öldürmək sayılır, yəni müəyyən dərmanlar verib öldürmək sayılır, amma digərləri də deyir ki, ən sivil metod güllələməkdir, misal üçün. Bu dəyişir. Aydınmı? Yəni bu yanaşmalar dəyişir. Hansı sivildir bu mövzuya girmirəm təbii ki. Sadəcə bunu nəzərə çatdırmaq istəyirdim. Onlar deyirlər ki, sırf bu əməllərlə bağlı, yəni ki, qəsdən bir adamı başqa bir adam öldürürsə, əvəz olaraq da həmin adamın sivil yollarla həyatdan məhrum edilməsi əxlaqidir, ədalətlidir.
Belə bir yanaşma var. Və məncə bu mövqe, mən bu mövqe ilə razı deyiləm. Amma mən bu mövqe ilə bağlı deyirəm ki, yəni bu mövqe ciddi bir mövqedir. Yəni ki, yəni bu mövqeyə bərbaşdan bu qeyri-məqbuldur deyə bilmərik. Yəni bu mövqeyin bir ağlabatan əsasları var. Bununla bağlı məsələdə, bu baxımdan mən əxlaqi müzakirəni burada belə deyim də çıxmazda görürəm. Yəni ki, bu əxlaqi müzakirə bir dalan edirənəsidir. Çünki hər iki tərəfində əxlaqi arqumentlər var. Mən başqa bir tərəfə yönəlmək istəyirəm. Yəni fayda tərəfdə yox, məsələnin prosessual tərəfinə yönəlmək istəyirəm. Məsələnin prosessual, hüquqi sırf formal prosessual tərəfi ondan ibarətdir ki, birinci edam cəzasının, ölüm cəzasının xüsusiyyəti odur ki, bu cəza mütləq geriyə dönüşü olmayan cəzadır. Yəni azadlıqdan məhrum etmə cəzası misal üçün bu 5 il sonra səhv elədikləri anlaşılar və tutaq ki, sən 5 il ərzində azadlıqdan məhrum olmusan, bunu əvəzləmək mümkün deyil. Amma əvəzində sənə müəyyən kompensasiya ödənilər. O 5 il ərzində sən o kompensasiya ilə misal üçün o 5 ildə itirdiklərini tutaq ki, növbəti 3 ildə bərpa eləyə bilərsən. O 5 ildə həzz ala bilmədiyin məsələlərdən həzz ala bilərsən. O 5 ildə getmədiyin yerlərə gedə bilərsən. O 5 ildə itirdiyin əmlakı bərpa eləyə bilərsən, maaşı bərpa eləyə bilərsən və sair və ilaxır. Azadlığın dadını çıxarda bilərsən o 3 ildə, növbəti 3 ildə. Yəni nisbi geri dönüşü var. Cərimədir, mülkiyyətinə məhrum olunursan, daha sonra bu mülkiyyət sənə restitusiya olunur, bərpa olunur. İctimai işlərdir, məcburi əməkdir, işlədirlər. Ondan sonra sənə kompensasiya ödənilir. Statusdan məhrum edilirsən, müəyyən hüquqdan məhrum edilirsən, o hüquq sənə geri qaytarıla bilər. Amma ölüm cəzası yeganə cəzadır ki, onu bərpa eləmək olmur. Yəni mütləq olaraq bunun geri dönüşü yoxdur. Və bunu tətbiq edəndə prosessual məsələ bundan ibarətdir ki, biz hüquqla bağlı nəzərə almalıyıq ki, hüquqda mükəmməl sübut anlayışı yoxdur. Hüquqda, yəni xüsusilə cinayət hüququnda formal sübut anlayışı var və ya prosessual sübut anlayışı var. Yəni nədir? Hüquqda sübut dediyimiz şey müəyyən bir forma çərçivəsində, müəyyən bir proses çərçivəsində əldə olunur, nəzərdən keçirilir. Və bu baxımdan hüquq prosesi, yəni hüququn proses tərəfi, yəni işə baxılması, cinayət işinə baxılması hər bir halda belə deyim də qüsurludur, naqisdir. Çünki orada bunu belə deyim də fövqəli insan varlıqlar araşdırmır. Orada onu bizim kimi insanlar araşdırır. Yəni belə deyim də təbiətən qüsurlu olan, çatışmazlıqları olan, qərəzləri olan varlıqlar araşdırır. Aydındır mı? Onlar hər nə qədər bu andlı iclasçılar da ola bilər, bu hakimlər də ola bilər. Amma onların da qərəzləri var, qüsurları var, çatışmazlıqları var. İşi hazırlayan müstəntiqin də və s. Həm subyektiv qərəz ola bilər, həm də obyektiv qüsurları, çatışmazlıqları. İnsan da, bir insan varlığının həmişə çatışmazlığı var. Və bu prosesdə mütləq sübut yoxdur. Kimsə durub deyə bilər ki, adam gəlib etiraf eləyə bilər. Yəni etiraf mütləq sübut deyil. İnsanların yalan etiraf elədiklərini bilirik. Kimsə gəlib deyə bilər ki, video sübut var. Video sübutun saxtalaşdırıldığı nümunələr var. Hətta mükəmməl saxtalaşdırıldığı nümunələr var. Kimsə gəlib deyə bilər ki, DNT var. DNT-nin hətta gedib həmin yerə qoyulmasına dair də nümunələr çıxıbdı. Aydınmı? Heç bir sübut, mütləq sübut, yəni heç bir sübut mükəmməl sübut deyil. Hə, yaxşıdır. Yəni biz texnoloji inkişaf bizə imkan verir ki, foto, video, yaxud da ki, DNT və s. və ilaxır. Bunlar bizə imkan verir ki, biz daha yaxşı araşdırma apara bilək də. Əvvəllər ancaq şahid ifadələrini araşdıra bilirdik. Amma bunun qabağında belə bunu eləyən insandır. Və bu insanların elədiyi proses hər bir halda qeyri-mükəmməldir. Çatışmazlıqları var və s. Heç bir vaxt heç kimi deyə bilməz. Yəni bu qeyri-mümkündür. Texnoloji inkişafla nə dərəcədə inkişaf eləməlidir ki, buna nail olunsun. Amma bu müzakirəyə girmirəm ki, texnoloji inkişaf bu məsələni həll etsin. Sadəcə onu demək istəyirəm ki, hal-hazırda və bəşəriyyət yaranandan bəri, sivilizasiya mövcud olandan bəri mövcud olan hüquqi proseslərin hamısı belə deyim də qeyri-mükəmməl olubdur. Çatışmazlıqları olubdur və s. Ona görə də bütün bu proseslərdə belə deyim də sonradan yanıla bilərik. Yəni müəyyən eləyə bilərik ki, yanılmışıq. Və biz yanıldığımızı anlayanda biz bərpa eləyə bilməyəcəyik. Yəni ölüm cəzası tətbiq olunubsa da biz bunu bərpa eləyə bilməyəcəyik. O baxımdan da mən hesab edirəm ki, ölüm cəzası əleyhinə ən ciddi arqument budur. Bir məsələni də qeyd edirəm ki, Azərbaycanda ölüm cəzası ilə bağlı məsələyə Azərbaycan Avropa Şurası çərçivəsində Avropa Konvensiyasının 6 saylı əlavə protokolda imzalayıbdır və buna görə Azərbaycan sülh dövründə
ölüm cəzası tətbiq edə bilməz. Amma 13 saylı protokol var ki, Azərbaycan onu imzalamayıbdı ki, bu protokol hətta müharibə dövründə də ölüm cəzasını qadağan eləyir. Ona görə də Azərbaycan müharibə şəraitində ölüm cəzasını bərpa eləyə bilər. Tətbiq eləyə bilməz birbaşa, bərpa eləyə bilər və bərpa eləyib yalnız belə deyim, daha ağır hərbi cinayətlər üçün tətbiq eləyə bilər. Yəni bildiyim qədər 3 ölkə cəmi onu imzalamayıb. Bu Ermənistan, biz və Rusiya hər üçümüz. Hətta Türkiyə belə imzalayıb. Belə. Çox sağ olun maraqlı söhbətiniz üçün, ətraflı cavablarınız üçün və dəvətimizi qəbul edib gəldiyiniz üçün. Dəvət üçün mən təşəkkür edirəm. Xoş oldu. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.